Bugünə qədər müharibədə iştirak edən 30 mindən çox insana dövlət qurumları tərəfindən 37 mindən çox xidmət göstərilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Sosial Sahibkarlıq Forumunda bildirib ki, bu kateqoriyadan olan 5 mindən çox insan özünü məşğulluq proqramlarına cəlb edilib. Bugünə qədər bədən üzvləri 183 amputasiya olunan müharibə iştirakçısından 141-i müasir elektron protezlərlə təmin olunub. Şəhid ailələrimiz və müharibədə yaralanan qazilərimiz üçün məşğulluq marafonu. Marafonun elan olunduğu qısa müddət ərzində, səhv eləmirəmsə, bir aylıq bir müddət ərzində artıq 600 sahibkarlıq subyektimiz marafona qoşulmuşdu. 2500-ə qədər vakansiyaları yerləşdirmişdi və 700 şəhid ailəsi üzvü qazimizi işə düzəltmişdi. 300 min ailəyə dəstək göstərdi. Əlbəttə, burada lider rolunu ümumilli liderimizin adına olan Heydər Əliyev Fondu və Mehriban xanımın tapşırığı ilə onun müxtəlif strukturları, regional ictimai inkişaf mərkəzi və digər qurumlar etdilər. Təkcə Heydər Əliyev Fondu 100 mindən çox ailəyə dəstəyini göstərdi.